Hər vaxtınız xeyir olsun, pəncərəniz xeyirli açılsın. Həftənin bazar günü saatlarımız 19-u göstərir. Bu deməkdir ki, Bakı vaxtı ilə pəncərə vaxtıdır. Pəncərənin qonaqlı buraxlı şefirdədir. Qonağımız bu dəfə bir çoxların öyrəşdiyi kimi şov biznesdən, sənətdən deyil, bir başqa sahədəndir, elm sahəsindəndir. Həkim, nevroloq, Avropa Nevrologiya Akademiyasının üzvü Qalib Əsədov. Xoş gördük, Qalib mənim. Çox sağ olun, Rahid bəy. Təşəkkür edirəm məni dəvət edirsən. Buradan sizin tamaşaçılarınızı salamlayıram və hər birinə arzulayıram ki, əsəbdən, stresdən, gərginlikdən uzaq, sağlam həyat tərzi arzulayıram. Öz ixtisasına uyğun olaraq ilk arzularını bu cür başladı. Biz də təşəkkür edirik qonağımıza, bizə təşrif buyurduğuna görə. Maraqlı mövzularımız var, yuxu ilə bağlı, nevrologiya ilə bağlı, əsəb sistemi ilə bağlı. Elə sizin özünüzü də maraqlandıran sualları məhz birbaşa həkimdən soruşacağıq. Həkim, mənə gəlir ki, 100 illər də keçsə, həmişə yuxu mövzusu maraqlı olaraq qalacaq insanlar üçün. Əlbəttə. Yuxunun aktuallığı həmişə var. Hal-hazır ki, elm yuxunu necə izah eləyir? Yuxu hətta o dərəcədə aktuallıdır ki, təsəvvür edin, insan gününün 8 saatini yuxu şəklində çəkilir. Üçdə biri deməyən sözdür. Bu deyən, o deyən söz ki, 60 yaşında kişi ömrünün 20 ilini yataqda keçirilir. Yuxu haqqında çoxlu nəzəriyyələr olub, çoxlu fərziyyələr irəli sürülüb və bugün nəyin üstündə qalıb elm adamları? Biz gün ərzində xarici aləmdən ən qədər informasiyalar alırıq. Bəli. Və bütün aldığımız informasiyalar beyində hipokamp, dəniz atı deyilən bir yerdə toplanır, yığılır, qalır. Bir növ hard disk kimi. Bəli, tamamilə doğrudur. Qısa müddətli yaddaş şəklində qalır. Biz yatarkən, yuxuda olarkən yuxunun iki mərhələsi var. Delta yuxu mərhələsi, lənc yuxu mərhələsi, bir də sürətli yuxu mərhələsi var. Mən belə deyirəm, əslində çox mərhələləri var. Mən tamaşaçılar üçün aydın olsun deyə deyirəm. Lənc yuxu mərhələsində aldığı informasiyanı beyin təhlil edir. Bu informasiya mənim həyatımda, adamın həyatında əhəmiyyət kəsb eləyir, yoxsa yox. Əgər əhəmiyyət kəsb eləyirsə, onu uzun müddətli yaddaşa köçürür. Uzun müddətli yaddaşa köçürəndə keçir REM fazasında. Biz həmin vaxtı yuxu görməyə başlayırıq. Və bizdə xatirələrimiz var. Uzun müddətli yaddaşda uşaqlığımızla bağlı, oxuduğumuz kitablarla bağlı, televiziya verilişləri ilə bağlı. Hər şey. Hansı xatirəyə uyğun nahiyyəyə köçürürsə, biz həmin şeyi yuxuda görürük. Görürük. Aydın oldu mu? Bəli. Yuxuda görürük. Əgər hesab eləsə ki, bu informasiya mənim həyatımda heç bir əhəmiyyəti yoxdur, biz səhər durursuq, yuxudan, yadımızdan hər şey çıxır. Mən imtihama hazırlaşıram, gedirəm, yaxşı qiymət alıram, səhər soruşsalar, heç nə bilmirəm. İmtihama oxuduğum kitablar yadımdan çıxıb. Çünki beyin hesab eləyib ki, bu informasiyanın bu adamın həyatında heç bir əhəmiyyəti yoxdur. Əgər əhəmiyyəti, beyin özü tənzimləyir. Beyin özü tənzimləyir. Eyni zamanda beyin nəyi tənzimləyir biz yuxuda ikən? Bizim əgər problemimiz varsa, hansısa bir çətin vəziyyətdə isə beyin ondan çıxış yolları axtarır. Atalar misalı var bizdə, gecənin xeyrindən sabahın şəri yaxşıdır. Niyə? Əgər sizin probleminiz varsa, o probleminizi deyin və yuxlayın. Səhər artıq beyin bunu təhlil eləyib, hazır şəkildə, ya yuxu şəklində, yaxud da səhər duranda artıq siz həmin problemdən çıxış yolunu tapmış şəkildə yuxudan durasınız. Və o istiqamətdə də gedəcəyik. Və bəzən bizdə olan hər hansı bir xəstəliklər haqqında, bizim problemlərimiz barədə bizdə yuxular əmələ gəlir. Bunu mistik ilə əlaqələndirirlər bəzən, gələcəkdə baş verən hansısa peyğəmbərcəsinə yuxularla əlaqələndirirlər. Əslində, bunun heç bir əhəmiyyəti yoxdur. Bizim yuxuda gördüklərimiz sırf ətrafımızda olan gerçəkliklərlə bağlıdır və bunun təbii ki, çin olmaq ehtimalı çoxdur. Elə ona gətirmək istəyirdim sözümü. Ən çox verilən sualdır bu, tamaşaçıları maraqlandıran sualdır. Yuxuda gördüklərimiz gələcəyə mesajdır mı? Gələcəyə ismarıcı varmı bunun? Bax, elə yuxular var ki, onun gələcəyə heç bir ismarıcı yoxdur. Elə yuxular var ki, yəni, bayaq dediyim kimi, informasiyanı köçürür uzun müddətli yaddaşa və mən uzun müddətli yaddaşımda xatirələrlə bağlı nələrsə görürəm. Amma elə yuxular var ki, onun əsasən bu xəstəliklərlə bağlı olan yuxulardır. Məsəl üçün, əgər mənim ayaqlarımda qan yaxşı işləmirsə, arteriyalar daralıbsa, soyuq yuxuda ikən, soyuq qarın üzərində gəzdiyimi görə bilərəm, Antarktidada gəzdiyimi görərəm. Əgər mənim mədəmdə hansısa problem varsa, hələ o problem çox kiçikdir, çox xırdadır. Yuxuda görə bilərəm ki, canavarlar gəlib mənim mədəmi parçalayır, didir, parçalayır. Belə bir şey görə bilərəm. Və bu yaxında başıma gələn bir hadisə, yəqin ki, tamaşaçılar üçün də maraqlılar. Bir hamilə xanım gəlmişdi və yuxuda, bir neçə dəfə yuxuda görür ki, anası onun bətnindəki körpəni götürür və soyuducunun buzdolabına qoyur.
Və belə yuxunu görəndən sonra biz onun ultrasəs müayinədən keçirdik. Məlum oldu ki, uşaq tələf olubdu. Yəni, uşaq tələf olduğu üçün, həmin bətində olan körpədə biokimyəvi proseslər dayandığı üçün beyin o soyuqluğu hissedir, beynə siqnal gelib və bu şəkildə bu yuxu görür. Amma ki, və yaxud da bizim beynimiz ətrafdan daha çox informasiyaları qəbul edir. Məsələn, mən sizlə danışıram, bütün diqqətim sizdədir. Amma tutaq ki, operator mənim haqqımda qonşu yanında olunmaq başqa hansısa sözlər deyil. O, mənim şuuruma gəlib çatmır. Çünki mənim bütün diqqətim sizdədir. Amma beyin o şeyləri tutur. Və yaxud da ki, operatorun üzündə balaca əyrilik görürəm, rənginin avazımasını görürəm. Amma mənim diqqətimə şuuruma çatmır. Yuxuda görürəm ki, həmin operatorda hansısa bir ciddi bir xəstəlik əmələ gəldi. Və səhər ərtə bunu işidirəm. O demək deyil ki, bu mənim yoxum için çıxdı. Mənim beynim o informasiyaları tutub, sadəcə şuura çatmadığı üçün mən onu dərk eləməmişəm. Amma mən yatdığım zaman beyin həmin informasiyaları başlayıb təhlil edir. Beyin ayaq olur. Bəli. Hətta sizə bir şey deyim. Məsəl üçün, bəzən çətin bir situasiyalarla rastlaşırıq. Hansısa bir tutaq ki, dalaşdıq. Hadisə baş verdi. Biz yatırıq, 2-3 gündən sonra ayılırıq, deyirik, yox, gerək mən bu hadisə zamanı bu cür hərəkət edərdim. Beyin bu, bizim həyatımız üçün əhəmiyyətli olan hadisəni təhlil edir və mümkün olan variantı deyir ki, sən filan vaxtı səhif elədin, bu cür hərəkət eləsəydin, daha doğru olardı. Üstündən bir ay keçir, deyir, yox, gerək mən onda üzr istəyərdim, mən nahaq məsələni bu dərəcədə gərginləşdirdim. Deməli, nədir? Biz yatırkən həmin informasiya beyində daim təhlil olunur. Təhlil olunaraq düzgün çıxış yolunu bizə öyrətməyə çalışır. Beyin həmişə problemdən çıxış yolu təklif edir. Bəli, xaosda nizam yaratmağa çalışır. Təsadüfi deyil ki, məşhur alimlər Mendeleyev dövrü sistemi yuxuda görmüşdü, Kikuli-Benzolun formulunu yuxuda görmüşdü. Yəni, amma onlar onu görməmişdən əvvəl onun üstündə illərlə çalışıblar. İllərlə atomun təsnifatını quraşdırmağa çalışıb, alınmırdı və yuxuda görüb ki, sən demə, atom kütlələrinə görə bunu sıralamaq lazımdır. Biz hansısa problemin üstündə çalışırıqsa, biz ya yuxuda görə bilər, yaxud da səhər yuxudan duranda beynimiz biz onun variantını təklif edir. Dünyadan köçmüş insanlar bəzən bizim yuxumuza girir. Bu, onları çox düşünməyimizlə bağlıdır, yoxsa bəzən deyirlər ki... Onlarla bağlı, xatirələrimizlə bağlıdır. Sadəcə onlarla bağlı bizdə xatirələr var. Dünyadan köçmüş hansı insan bizim yuxumuza girir? Bizə yaxın olan insan, doğma olan insan və yaxud da onun haqqında hansısa informasiya eşitmişik. Dövlət rəhbəri olub, tutaq ki, hansısa məşhur bir alim olub və biz onun haqqında oxumuşuq. Təbii ki, o xatirələrə informasiya daşınanda, qısa müddətli yaddaşdan uzun müddətli və biz onu yuxuda görəcəyik. Məsələn, belə bir şey deyirlər ki, yuxuda görürəm ki, ölmüş insandır, məni çağırır. Bəzən bunu belə pis yazırlar ki, bu növbəti qurbana işarədir mi, yoxsa növbəti ölümdür? Yox, bunun heç bir qurbana işarəsi yoxdur və mən ümumiyyətlə bu günlərim çox yayılıbdır. Yer gəlmişən ən çox satılan kitablardan da yuxu yazmalar kitabı və s. At Muraddır, Qan Görmək Qovuşuqdur. Bunların əslində heç bir elmi əsası yoxdur. Bu sayədə heç bir tədqiqat aparılmıydı ki, neçə nəfər adam at görüb və muradına çatıb, neçə nəfər qan görəndə qovuşubdur. Heç bir elmi tədqiqat, heç bir elmi əsası olmayan bir şeylərdir. Bunlar tam cəfəngiyyatdır. Sadəcə, nə deyim, ticari məqsədlə, biznes məqsədi ilə... Populist. Biznes məqsədi ilə yaradılan bir cəfəng bir şeylərdir. Sevdə elm. Bəli, tamamilə doğrudur. Bunun heç bir elmi əsası yoxdur. Bizim, yenə deyirəm, xatirələrimizdə olan informasiyaların bizim yuxuda gerçəklərimizlə bağlıdır. Gerçəkləşməsi və biz onu görürük. Amma bunun heç bir mesajı yoxdur. Mən qeyd eləmək istəyirəm, yuxularla bağlı tamaşaçılarımızın çox maraqlı sualları var. Mən bəzi sualları verim, sonra mövzumuzu davam etdirəcəyik. İcazənizlə. Bizim tamaşaçılar, məsələn, İndi mən dəqiqləşdirim sualımı. Məsələn, bir tamaşaçımız soruşur ki, sualım odur, yuxu üzünə həsrətəm, yuxu görməməyim ciddi bir problemdən xəbər verə bilərmi? Əlbəttə. İnsanın yuxu görməməsi problemdir? Ümumiyyətlə, görülən yuxular adətən yadda qalmış, belə deyək. Yuxunun, bayaq dedim, iki fazası var. Bir ləng yuxu, bir sürətli yuxu. Elmi dildə ona deyilər, REM faza, non-REM faza. Əgər REM fazada biz insanı oyatsaq və yaxud da zəhli saat çalındı, oyandısa, bu yuxusu yadında qalacaq. Əgər non-REM fazada ləng yuxu mərhələsində oyansa, bu yuxu onun yadında qalmayasıdır. Adətən yuxular, əgər kəskin emosional hadisələrlə müşahidə olunmursa, yadda qalmır.
Amma yuxunun pozulması, ümumiyyətlə yuxunun pozulmasının bir neçə formaları var. Yuxuya getmənin çətinliyi olması, yatır gecənin yarısı oyanması, yuxuda boğulmaq, yuxuda sayıqlamaq, yuxuda gəzmək, bunlar hamısı sinir sisteminin pozğunluğundan xəbər verir və bunların hər birini müalicə etmək lazımdır. Məsələn, bir tamaşaçımız soruşur ki, Nike kamerasından və yuxuda tez-tez məni boğurlar. Qəribəsi də odur ki, bunun yuxu olduğunu həmin an bilirəm, tez yuxudan oyanmağa çalışıram, deyir. Aydındır. Bu hansı xəstələrdə olur? Tənəffüs sistemində problem olan xəstələrdə. Tənəffüs sistemində problem varsa və yaxud da yatdığı otağın havalandırılmasında problem varsa, yəni balacadır, pəncərəsi yoxdur, çox zirzəmidir tutaq ki, və yaxud da tənəffüsü burunda tutaq ki, ət var, boğazında ət var. Və bu biz problem yatarkən, şəklində? Bu yatarkən tənəffüsdə oksigenlə qanın təchizatı pozulur. Və nəticədə insan görür ki, yuxuda onu boğulur. Bəli. Və bunu tənəffüs məsələlərini birinci növbədə yoxlatdırmalıdır. Bir də yeri gəlmişkən bu lunatizm var, yuxuda gəzmək. Bax, bu da tənəffüslə bağlıdır. Bizim beynimizdə avtomatik hərəkətlər məsələsi var. Məsəl üçün, biz indi danışırıq, bu bizim şuurlu hərəkətimizdir. Amma avtomobil sürürsünüz? Xeyr. Musiqidə hansısa musiqini ifadə edirsiniz. Ya da uza salın, ilk dəfə musiqini öyrənərkən necə çətinliklə barmaqları uza edir. Amma indi mənlə söhbət eləyə də musiqi çala bilərsiniz. Çünki avtomatik hərəkətlər mələ gəldi. Öyrəşdi. Avtomatik hərəkətlər artıq beyin qabığından asılı deyil, aşağıdakı paylara aiddir. Məhz yuxuda boğulanda, tənəffüs çatılmazlığında, bəzən beynin həmin avtomatik hissələri oyanır ki, daha yaxşı nəfəs alsın, insan dursun, hərəkət eləsin. Və bu zaman insan durur, avtomatik hərəkətləri yerinə yetirməyə başlayır. Bunu deyirlər, təzə ayın çıxması ilə bağlayırlar. Təzə ayın ora heç bir dəxili yoxdur. Sırf tənəffüs. Bu adətən çox vaxt uşaqlarda olur və ya boğulmaq şəklində yuxular görür insan, ya da ki, əgər beynin avtomatik hərəki şöbələri oyansa, insanda lunatizm və yaxud da elmi dillə desək, somnambulizm əmələ gəlir. Yəni, yuxuda durub gəzmək. Bir də yuxuların rəngli olması və yaxud da ağ-qara görünməsi, bu belə bir... Ümumiyyətlə, yuxular insanın rəngli görür. Yəni, ağ-qara yuxu məsələsi belə bir şey yoxdur. O vaxtı televizorlar yeni çıxanda ağ-qara televizorlar idi və deyirdilər ki, ağ-qara görürük, yoxsa siz məni yuxuda görürsünüzsə, mənim əynimdə və yaxud da çəmənliyi görürsünüzsə, otları yaşıl görəsiniz və yaxud da gülürə gül rənginə görəsiniz. Yəni, real həyatda biz necə görürsünüzsə, yuxunu da görürük. Sadəcə olaraq, bəzən emosional adamlar bunu qarışdırırlar. Rəngarəng yuxular görürlər. Rəngarəng, çiçəkli, bağlı, bağçalı, belə rənglərin bir-birindən qarışığını görə bilərlər. Bu da insanın emosional gərgin olmasından xəbər verə bilər. Ramin Paşayev soruşur, yerimə yatmağa girən kimi uzağı 30 saniyə yatıram, yorğunluq olur, deyir. Yəni, belə tez yuxuya getmək. Bu, yaxşı əlamətdir. Yaxşı əlamətdir. Əlbəttə, yaxşı əlamətdir. Və bir də deyir, həyatım boyunca deyir ki, 2 dəfə yuxu görmüşəm ömrümdə, bu hal normaldır. Bəlkə də çox görürsə, hacı olaraq yadından çıxar. Bəli, yadında qalmış. Normal, normada insan 8 saatlıq gecə yuxusu zamanı 5 dəfə, hər dəfəsə 15 dəqiqə, 15-20 dəqiqə olmaqla yuxu görür. Sadəcə bunun bu Ramil bəyin yadında qalmış və bu normal bir şeydir. Maraqlı. Bir də, məsələn, tamaşaçılarımızdan tez-tez yazırlar, sizin də seminarlarınızda tez-tez bu barədə soruşurlar, gecə növbəsində işləyən insanlarda yuxu pozğunluğu olur. Məsələn, Dəniz Yağmur soruşur, gecə növbəsində işləyirəm, səhər 7-də gəlib yatıram, 11-də dururam, sonra deyir, yenə yatmaq istəyəndə gün ərzində yata bilmirəm, gözlərimi yumsam da beynim oyaq qalır, deyir, ətrafındakı səsləri eşidirəm, deyir. Aydındır. Mən bir məsələni deyim, bizim beynimizdə bioloji saat var, bu suprachiasmal nüvədir. Görmə çarpazının yuxarısında yerləşən bir nüvədir. O bizim bioloji saatımızdır. Və insan, primatlar ümumiyyətlə gecə yatmağa uyğunlaşmış canlılardır. Primatlar ağaçlarda təbii ki, gecə vaxtı oradan ora tullana bilməzdilər. Bunlar həyat üçün təhlükəli, yıxılmaq təhlükəsi var. Elə formalaşdılar ki? Biz formalaşmışıq gecə yatmaq üçün. Və bizim beynimizdəki bioloji saat bizi öyrədir ki, gecə vaxtı yatmalısan. Gecə yuxusuz qalmaq beynin bioloji saatinin işini əhəmiyyətli dərəcədə pozur. Və bizim qanunlara görə, əgər insan növbədə qalıbsa, 24 saat ərzində onu başqa işlərə cəlb eləmək olmaz. Yəni, bu adam 24 saat istirahat eləməlidir. Biz də çox vaxt görürük ki, insanlar bir neçə gün gecə dalbadal yuxusuz qalırlar və bu əsəb sisteminə
olduqca ciddi mənfi təsir göstərir. Və hətta mən onu deyim, gecə yuxusunu qoyduq qırağa. Yadınızda da əvvəllər bir saat saatı keçirdilər qış vaxtına, bəli, yaz vaxtına. Sonradan tədqiqatlar göstərdi ki, bəli, bizdə ləğv olundu. Adicə bir saat o yan bu yana çəkmək, saatin bir saat dəyişilməsi xronik xəstəliklər kəskinləşirdi, avtoqəzaların sayı çoxalırdı, emosional gərginliyi, aqressivliyinin artmasına gətirib çıxarırdı. Və heç olmasa 2 ay vaxt lazım olurdu ki, 1-2 ay vaxt lazım ki, insan yeni mühitə, yeni bioloji ritmə adaptasiya olsun. Bəli, bəli. Və sonradan qərara gəldilər ki, ümumiyyətlə çəkilsinlər saatı. Və qaldı ki, gecə səhərə kimi yatmasın. Bu təbii ki, ona ciddi sağlamlığına zərər verə bilər. Bir maraqlı sual da soruşacağım sizdən. Maksimum insan nə qədər oyaq qala bilər? Bu barədə mən bilən sizdə maraqlı məlumat olmalıdır. Deməli, oyaq qalma üzrə Guinness-in rekordlar kitabında Robert McDonald adlı bir nəfərin, mən tanımıram onu, 19 gün yuxusuz qalıb. Amma heyvanlar üzərində aparılan təcrübələr onu göstərir ki, siçanlar, itlər, pişiklər 4-5 gün yuxusuz qalandan sonra onlar ölürlər. Və Amerikalı Showman Trip bir dəfə canlı yayımda eksperiment olaraq yuxusuz qalmaq özündə təcrübə aparmağa başladı. Aha. Canlı yayımda. O deyir ki, 5-ci gün mən kostyumuma baxdım, gördüm ki, üstümdə çoxlu ilanlar var. Yuxusuz qaldığının 5-ci günü. Yuxusuz qaldığının oyaq qalmasının 5-ci günündə. Baxdım ki, kostyumda ilanlar var və mən komodu çəkdim, komoddan gördüm, alov püskürdü. Və mən onu da bildim ki, mənim beynim nəsə doğru işləmir, artıq dayandırmaq lazım təcrübəni. Və o gedir yatır, 23 saat yatır ondan sonra, 23 saat yatır, ondan sonra 3 ay ağır depressiyadan müalicə olunur. Dəhşət. Yəni, yuxusuz qalmağın bu qədər ciddi fəsadı olur. Bəli, yuxu insan orqanizminin, insan yox, bütün canlıların orqanizminin mühüm tələbatıdır. Bəli. Təhcə insana xas deyil, balıqlar, quşlar, hörümçəklər, böcəklər hamısına xas olan bir keyfiyyətdir. Bəli. Əli İsmailzadə soruşur, dərman məsləhət görmədən yuxusuzluğu necə aradan qaldırmaq olar? Qısa konkret bir təklifiniz varmı? Birinci, yuxudan yatmazdan əvvəl otağın havasını dəyişdirmək. Yatmazdan əvvəl bir gəziş parkda, gəzinti aparmaq, təmiz hava qəbul eləmək, gəzmək, emosional gərginliyi azaltmaq üçün, məsəl üçün, kitab oxumaq olar, maraqlı bir kitab oxumaq olar. Kitab yaxşı yuxu gətirir. Bəli, bəli. Kitab darıxdırıcı olanda lap yaxşı yuxu gətirir. Belə deyək. Və bu şəkildə yuxudan qaçmaq olar. Əgər amma bununla aradan götürmək mümkün deyilsə, onda artıq həkimə müraciət etməlidir. Çünki bayaq dediyim kimi, yuxusuzluq çox ciddi fəsadlara gətirib çıxara bilər. Aydındır. Arzu Məhmədov da soruşur, yuxu ilə bağlı son sualımı verir. Uşaqlıqdan yuxuda danışıram. İndiyə kimi deyir, danışıram. Danışıb-danışıb qışqırıb dururam, deyir. Sonra da başım ağrıyır. O lunatizmin bir növüdür. Yuxuda danışmaq və bayaq mən dedim ki, tənəffüs pozulanda insanda avtomatik hərəkət mərkəzləri oyanır. Bəli, bəli. Onda nitq mərkəzi oyanır, ona görə o yuxuda danışır. Yəni, somnambulizm... Sayıqlayır, deyir riyadətdən biz. Sayıqlayır. Bu somnambulizmin bir növüdür. Yəni, yuxuda gəzməyin bir növüdür. Onda bu hərəki mərkəz oyandığı üçün o yuxuda başlayır danışmağa. Və bunun da müalicəsi mümkündür. Müalicə olunmalı bir problemdir. Bəli, bəli. Aydındır. Mövzumuz, söhbətimiz davam edir. Mövzunu isə dəyişdirmək istəyirəm. Nevrologiya ilə bağlı sualım olacaq həkimə. Bizə çox tez-tez bu barədə yazırlar. Öz sualından isə istəyirəm birbaşa tamaşaçıların sualını verim, onlara vaxt çatsın. Məsələn, Nurlan Nadirli soruşur, stresdə, depresiyada olanda tək başına və dərmansız necə sakitləşmək olar? Psixoterapiya yolu ilə. Yəni, tək başına insan stresdə, stres ümumiyyətlə başqa bir şeydir, depresiya başqa bir şeydir. Stres orqanizmin müdafiə mexanizmidir. İnsan hansısa bir həyəcanlı halla düşəndə, həyəcanlı vəziyyət olanda orqanizm öz qüvvələrinə səfərbər eləyir ki, bu təhlükəli vəziyyətdən yaxa qutarsın. Yəni, bu əslində bizə köməkçi bir şeydir. Bəli. Stres o vaxt bizim üçün təhlükəli olur ki, uzun müddətlidir. Pis qonşu var, pis həyat yoldaşı var. Hər gün xroniki stres keçir, və bədənin müdafiə mexanizmləri tükənir. Müdafiə mexanizmləri tükənəndə başlayır artıq yuxusuzluq, baş ağrısı, ürək döyünmə, müxtəlif ən qədər problemlər başlayır. Və bu zaman ən yaxşı metod psixoterapiyadır. Yəni, insan psixoloqa müraciət eləməlidir, psixoterapevtə müraciət eləməlidir və ona çıxış yolunu, açarı göstərəcəkdir. Və bununla yanaşı, təbii ki, əgər yuxusuzluq varsa, başqa üzvi pozğunluq varsa, narahatçılıq varsa, dərman müalicəsi də bura kömək eləyir. Rahib Abdullayev soruşur, əsəbimi ürəyimdə soyduram, bunun sağlamlığıma bir ziyan ola bilərmi?
Yəni, biruzə verdirmir, belə deyək. Bu, o deməkdir ki, Rahib Salmanov dedik. Rahib Abdullayev. Rahib Abdullayev çox ağıllı adamdır. Yəni, əsəbləşmək insana xas olan bir keyfiyyətdir. Bütün insanlar əsəbləşir. Bütün insanlar təhqir olunanda, işi uğursuz gətirəndə, problemlərlə qarşılaşanda əsəbləşir. Amma əsəbi nə cür biruzə vermək? Onun tərbiyəsindən, ağlından, səviyyəsindən, dünya görüşündən asılıdır. İçinə qapanır da, belə deyək, bu ziyanlı olabilir. Deməli, içinə qapanır təbii ki, ziyanlıdır. Amma bunun ağıllı adamdır və öz hisslərini idarə eləməyi bacarır, cilovlaya bilir. Və biz o adam ağıllı adam deyirik ki, öz hisslərini idarə etməyi bacarır. Əgər tez-tez belə hallar baş verirsə, mütəxəssisə müraciət eləyə bilər. Amma o, bu onun dediyi əlamət, onun dünya görüşünün, intellektinin yüksək səviyyədə olmağından xəbər verir. Əla. Zarina Karibova soruşur, bilmək istəyərdim ki, ayaqların əsməsi əsəblə bağlıdır. Ayaqların əsməsi, ümumiyyətlə, istənilən halda əsmək əsəblə bağlıdır. Yəni, sinir sistemi bizim əzəllərimizi idarə eləyir, amma bu, periferik sinir sistemi ilə bağlıdır, yoxsa mərkəzi sinir sistemi, beyinlə əlaqədərdir. Onu yoxlamaqla bilmək olar. Aydındır. Tamaşaçılarımızdan biri soruşur ki, hər səsdən əsəbləşmək kimi bir problemi vardır. Kimsə yemək yiyəndə ağzının səsi məni narahat edir. Artıq bu, nevrotik əsəb pozunluq əlamətidir. Bu, əgər saatın çıxıltısı, krantın şırıltısı, kiminsə ağzının marşılatması insan əsəblərinə təsir isə, yəni bu kiçik qıcıq bunda bu dərəcədə reaksiya yaradırsa, o əsəblərini müalicə etdirməlidir. Aha, bir də Çinara xanım soruşur ki, bir kilo olar əsəbləşəndə öskürməyə başlayıram, bunu necə aradan götürə bilərəm? Bunun yəqin ki, boğazda qıcıqlanma filan yaradır. Bəli, əsəbləşəndə ümumiyyətlə simpatik sinir sistemi aktivləşir, arterial təzyiq yüksəlir, damarlar ürək döyünmə sürətlənir və ağızda quruluq əmələ gələ bilir. Və bunun öskürməyə başlaması sırf boğazda, ağızda, boşluğunda quruluğun əmələ gəlməsi ilə bağlıdır. Çünki simpatik sistemi artanda mədə traktı, mədə bağırsaq traktı öz fəaliyyətini dayandırır, tam dayandırır. Mən qabağımda yemək yiyən yerdə nəsə bir partlayış oldu, nəsə bir harayaşı düşdü. Nə qədər ac olsam da mən yeməyimi qoyub, tələsi qaçacam, görüm orada nə hadisə baş verdi. Yəni, bunda da boğazı quruduğu üçün başlayır öskürməyə. Aydındır. Belə olanda yaxşı olar ki, bir stəkan su içə bilər. Bir də mən özüm üçün bu sual verəcəm, amma qısa bir cavab alacağım sizdən. Məsələn, nəyisə edirsən, amma bir neçə dəqiqə sonra düşünürsən ki, bunu etdim yoxsa yox. Bu neyin əlamətidir? Məsələn, insanlar düşünür ki, evdən çıxırlar, sonra düşünür ki, qapını bağladım yoxsa yox, qazı söndürdüm yoxsa yox. Halbuki bunu edib əslində. Amma yenə də onu narahat edir o sual. Buna keçmişdə deyirlər sarışan hallar nevrozu, indi deyirlər obsesiv-kompulsiv pozuntu. Bu da əsəb pozuntusunun və əvvəllər deyilən nevrozun bir forması hesab olunur. İndi nevroz termini protokollardan çıxarılıbdır, indi deyirlər ona OKB, obsesiv-kompulsiv pozuntu. Bu, əsəb pozuntusunun əlamətidir və bəzən hətta bu fikirlər onu həqiqətən narahat edir. Hətta yolun yarısından yenidən qayıdır. Mən özüm dəfələrlə olub ki, hər ehtimala qayıtmışam, görün, baxım, görün, doğrudan bağladım, qapını yoxsa yox. Buna obsesiv-kompulsiv pozuntudur. Bu, asanlıqla bugün aradan qaldırılır, həm dərmanların kömək ilə, həm də yanaşı psixoterapi ilə kömək ilə. Mən buraxılışım bu yerində artıq istəyirəm sizə ənənəvi rubrikamızı təqdim edeyim. Bizdə güzgü rubrikası var. Bu güzgüdə biz qonağımıza kameramızı uzadırıq, telefonumuzu uzadırıq. Qonağımız güzgüyə baxaraq öz-özünə bir söz deyir. Özünüzün özünüzə bir sözünüz varmı bizim güzgümüzdə? Və yaxud da xalqa, və yaxud da kiməsə. Bir ismarıç, bax, bizim bu kamera sizi çəkir hal-hazırda. Bu telefonu mən sizə təhvil verirəm. Aha, bax belə. Mən özüm özümə nəsə deməliyəm. Bəli, bu bir növ güzgü rolunu oynayır. Özünüzə bir söz deyə bilərsiniz. Sakit ol, təmkinli ol, soyuqqanlı ol. Bax belə, nevroloq özünə sakitlik arzulayır, özünə təmkin arzulayır. Biz də bütün tamaşaçılarımıza təmkin, səbir, soyuqqanlıq arzu edirik. Və son sözlərinizi sizdən alaq, buraxılışı yekunlaşdıraq. Və mən də bütün tamaşaçılara əsəblərdən uzaq, sakit həyat tərzi arzulayıram, xoşbəxtlik arzulayıram. Yeri gəlmişkən, hamı xoşbəxt olmaq istəyir, amma yadda saxlamaq lazımdır. Xoşbəxtlik xarici amillərdən yox, bax, buradan beyindən asılıdır. İki nəfər eyni şəraitdə ola bilər, bərabər kapitala malik ola bilər, bərabər cəmiyyətdə mövqeyə malik ola bilər. Biri deyə, məndən xoşbəxt adam yoxdur, o birisi özündən yuxarıdakı baxıb, mən nə gündə yaşayıram. Biri dərd çəkə bilər. Dərd çəkə bilər. Çalışın, əlinizdə olduqlarınızı şükür eləyəsiniz və təbəssüm üzünüzdən əskik olmasın. Əsas təbəssümdür. Biz də elə bu təbəssümlə, xoş təbəssümlə sizinlə sağlaşırıq, həftəni buradaca yekunlaşdırırıq. Gələn həftənin şəmə və bazar günü pəncərəni mütləq izləyin, dünyaya pəncərədən baxaq. Hələlik.